əsgər. Əsgər, sən məni heç vaxt görməmsən. Elə mən də səni. Amma mən səni oradakı bütün əsgərləri qardaşım kimi çox istəyirəm. Onlara da deyir. Mən sənə və onlara çox sağ olun deyirəm. Axı siz orada bizi qormasaq, biz burada rahat yatıb dura, oxuya, gəzə, oynaya bilmərik. Hətta sizin bu məktubu oxumağa çox vaxtınızda olmadığını bilirəm. Amma mən inanıram ki, siz düşmənlərdən qorxmusunuz və biz tezliklə qalib gələcəyik. Şuşa rayon Nizami Gəncəvadına 4 nömrəli tam orta məktəbin 6 al sinif şagirdi Abbaszadə Rəvan. Azərbaycan əsgəri sizinlə fəxr edir.